Görkəmli tarzan Bəhram Mənsurovun anadan olmasından 110 il ötür. Muğamı qüsursuz səsləndirmək ifaçıdan fitri istedad, müstəsna məharət, nəzəri hazırlıq, xüsusi yaradıcılıq fəaliyyəti tələb edir. Muğam ifaçılığının prinsipial əməli əhəmiyyətini tam dərk edib qiymətləndirmək üçün xalq artisti məşhur tarzan Bəhram Mənsurovun sənəti olduqca səciyyəvidir. Bu qüdrətli ustad musiqiçinin çaldığı böyük sələflərin zəngin yaradıcılıq təcrübəsini hifz edərək muğamı həqiqi öz ləyaqətində səsləndirməyin kamil nümunəsidir. Klassik Azərbaycan muğamlarının qorunub saxlanmasında və təbliğində böyük xidmətləri olan Mansurovlar sülaləsinin nümayəndəsi Bəhram Mənsurov 1911-ci ildə 12 fevralda İçəri şəhərdə dünyaya göz açıb. Tarzən ailəsində dünyaya gələn Bəhram Mənsurovlar nəslinin musiqi ənənələrinin davamçısı olmaq şansı qazanmışdı. Mansurovların musiqi aurası Bəhramın peşəkar tarzən kimi püxtələşməsində böyük rol oynadı. Mahir tarzən olan atası Məşədi Süleyman oğlunun tara meylini görüb deyərdi. Sən tarı çalmağı tez öyrənəcəksən, muğam sənin qanındadır. Ata yanılmadı, zaman onun nə qədər haqlı olduğunu göstərdi. Bəhram 8 yaşından tarı sinəsinə basaraq, uşaq arzularını tarın kövrək tellərində köklədi. 19 yaşı olanda Müslüm Maqamayev onu xalq çalğı alətləri orkestrinə, daha sonra isə opera və balet teatrına solist tarzən kimi dəvət etdi. 1929-cu ildən Azərbaycan Dövlət Şərq Orkestrinin sonralar Azərbaycan Dövlət Filarmoniyasının solisti oldu. Opera və balet teatrında Hüseynqulu Sarapski, Yavər Kələntərli, Hüseynağa Hacıbaba Bəyov, Əlövsət Sadıqov, Həqiqət Rızayeva kimi karifeylərlə işlədi. Rübabə Muradova, Sara Qədimova, Əbülfət Əliyev, Gülxar Həsənova, Zeynəb Xanlarova, Mayıs Salmanov, Bakir Haşimov, Qulu Əskərov, Arif Babayev, Nəzakət Məmmədova, Baba Mirzəyev və başqa sənətkarları müşahidə etdi. Bəhram Mənsurov ilk azərbaycanlı musiqiçidir ki, onun ifasında çahargah və rast muğamları nota alınır. Bayat Şiraz, Humayun, Şur, Bayatı Kürt, çahargah ilk dəfə UNESCO-nun xətti ilə vallara və sidilərə yazılıb, bütün dünyaya yayılıb. Bəhram Mənsurov 1978 və 1983-cü illərdə Səmərqəddə keçirilən Beynəlxalq Muğam Simpoziumunda Azərbaycanı təmsil edib. Görkəmli tarzən 54 il opera və balet teatrında çalışıb. Muğam operalarında xanəndələri müşayiət edib. Onun ifasında olan bütün muğamlar, dəramət, diringə, təsnif və rənglər oğlu Eldar Mansurov tərəfindən nota salınıb. 1971-ci ildə tanınmış Azərbaycan musiqisi Tarzən Bəhram Mənsurova həsr olunmuş Çalır Bəhram Mənsurov sənədli televiziya filmi çəkilib. Xalq artisti Bəhram Mənsurov 1985-ci il mayın 14-də ömrünün 75-ci ilində vəfat edib. Yeah.